Tacikistanın paytaxtı Düşənbədə prezident İlham Əliyevin Tacikistan prezidenti Əməмолi Rəhmanla geniş tərkibdə görüşü başa çatdıqdan sonra iki ölkə arasında sənədlərin imzalanma mərasimi baş tutub. Azərbaycan hökuməti ilə Tacikistan hökuməti arasında yer quruluşu, torpaq münasibətləri, kadastr, geodeziya, kartoqrafiya, yerin məsafədən zondlanması və coğrafi informasiya sistemləri sahələrində əməkdaşlıq haqqında saziş Daxili İşlər Nazirliyi ilə Tacikistanın Daxili İşlər Nazirliyi arasında əməkdaşlıq haqqında saziş, Dövlət Gömrük Komitəsi ilə Tacikistan hökuməti yanında Gömrük Xidməti arasında Azərbaycanla Tacikistan arasında keçirilən mal və nəqliyyat vasitələri barədə ilkin məlumat mübadiləsinin təşkili haqqında protokol, Azərbaycanın Maliyyə Monitorinqi Xidməti ilə Tacikistan Milli Bankı yanında Maliyyə Monitorinqi Departamenti arasında cinayət yolu ilə əldə edilmiş əmlakın ləqallaşdırılması əlaqəli əsas, predikativ cinayətlər və terrorçuluğun maliyyələşmə məsi ilə bağlı maliyyə kəşfiyyat məlumatlarının mübadiləsi üzrə əməkdaşlığa dair anlaşma memorandumu 2025-ci ilədək Azərbaycanla Tacikistan arasında iqtisadi əməkdaşlıq üzrə tədbirlər planı Kənd təsərrüfatı Nazirliyi ilə Tacikistan Kənd təsərrüfatı Nazirliyi arasında 2023-2024-cü illər üzrə kənd təsərrüfatı sahəsində əməkdaşlığın gücləndirilməsinə dair yol xəritəsi. Azərbaycan Xarici İşlər Nazirliyi ilə Tacikistan Xarici İşlər Nazirliyi arasında 2023-2024-cü illər üzrə əməkdaşlıq proqramı. Mədəniyyət Nazirliyi ilə Tacikistanın Mədəniyyət Nazirliyi arasında mədəniyyət sahəsində 2023-2024-cü illər üzrə əməkdaşlıq haqqında anlaşma memorandumu. İqtisadiyyat Nazirliyi ilə Tacikistan İnvestisiyalar və Dövlət Əmlakının İdarə Olunması üzrə Dövlət Komitəsi arasında investisiyalar. Startapların təşviqi və sahibkarlığın sahəsində anlaşma memorandumu. Dövlət Turizm Agentliyi ilə Tacikistanın Turizm İnkişafı üzrə Komitəsi arasında turizm sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumu. Azərbaycan Mərkəzi Bankı və Tacikistan Milli Bankı arasında əməkdaşlığa dair anlaşma memorandumu. İxracın və investisiyaların təşviqi agentliyi ilə Tacikistanın investisiyalar və dövlət əmlakının idarə olunması üzrə dövlət komitəsi yanında Tacinvest dövlət unitar müəssisəsi arasında anlaşma memorandumu. Şuşa şəhəri ilə Tacikistan Respublikasının İsfora şəhəri arasında qardaşlaşma əlaqələrinin qurulması haqqında protokol. Kiçik və orta biznesin inkişafı agentliyi ilə Tacikistanın ticarət və sənaye palatası arasında anlaşma memorandumu olmaq ümumilikdə 14 sənəd imzalanıb.